Herkes. Çok garibədir ki, bugün mən çok maraqlı, həm maraqlı, həm də doğrudan məni şoka salan bəzi izleyicilerim tərəfdən yazıblar mənə. Deyir Sara xanım, təsəvvüzə gətirin ki, rayon kənd məktəblərində necədir? Səməd Vurğunun, Süleyman Rüstəmin, Cəlil Məmmədquluzadənin klassiklərimizdir, böyük şairlərimizdir, Nizami Gəncəvinin fotoları olan kitablar var deyib. Məktəblərdə o kitabları aparıb ayaq yoluna qoyublar ki, həm müəllimlər, həm də məktəblilər istifadə etsin ondan. Çünki su yox, əl yumağa su yox, ayaq yolu biabırçı vəziyyətdə, ayaq yolu demək olar ki, yox vəziyyətindədir, 40 dənə yerdən deşiyi var. Amma məktəbin direktoru, məktəbin müəllimləri çoxlu kitab takırlar və hamısını aparıb qoyublar ayaq yoluna. O ehtiyaclarını ödeyəndən sonra siz də məni bağışlayın yanlarını, orada Səməd Vurğunun şəkli var, elə onu oradan cırır, o vərəqi götürür, yanını silir, atır. Orada nə bilim, Cavir Novruzun, Cəfər Cəfarının digər fotoları var, şəkilləri, kitabını çıxır. Götürür, elə oradan cırırlar, çünki məktəbin suyu yox, tuvaleti normal vəziyyətdə deyil. Və həmin izləyici mənə dedi ki, Sara xanım, bizim liderlərimiz var. Onların şəkilləri də məsuliyyətdədir. Dedi, prezidentlər var ki, onların şəkilləri də kitablardır, qoyublar ora, ehtiyaclarını ödeyəndən sonra oradan o vərəqi cırırlar. Eləcə yanlarını silib, atıb yerə çıxır. Dəyərləmədən, görürsün, görürsünmü dəyərləmədən, nələr var imiş, nələr? Nələr var, görürsünüz məhz, bütün çox tualetlərdə belədir deyir, görürsünüz məhz zəmbətənlər. Oh.